nədir azospermiya? Bəli, yəni spermozoitləri, spermodrammanın bir sıra göstəriciləri. Bax, bunlardan biri də azospermiyadır. Nədir azospermiya? Yəni menidə spermanın olmaması. Bəzən təbii ki, patientlərimiz laboratoriyaya gəlir, müayinə verir, biz ona azospermi deyirik, amma mən laboratoriyaya getdim, mən, mən sperma verdim. Ümumiyyətlə bu elkulyatdır. Oeyfoliyatda spermatozoidlərin olub-olmaması söz konusudur. Bir var azoospermizm, yəni heç xəstə heç eyfoliyat gəlmir, yəni hamilə olma səbəbi zamanı ya cinsi əlaqə zamanı heç bir gəlin toyumur. Bu azoospermizmdir. Amma az azoospermia az isə eyfoliyat var, orada spermanın olmaması və spermatozoidlərinin olmaması da. Bu sekretor və ekstrotor oluruq. Yəni ya xəyada əmələ gəlmir, ya da tohum çıxarıcı kanalların anadan gəlmə və sonra dan qazanılmış çaqlaşmalar ya da tutulmalar nəticəsində sperma buradan çıxır. Ona görə də biz bunu sekretar və ya ekskretor, yəni xayada əmələ gəlmir ya da ıı, xron çıxıcı yollarda patologiyası var. Bunu diaqnozunu boyu ayırda eləyə bilərik. Bunu da təbii ki normalda biz verdiyimiz bəzi qan tahlillərinin, qan analizlərində və aparılmış transrektal ultrasəs müayinəsi ilə nə görə biz bunun sefotat və ya kistotor olduğunu tam diaqnoz qoya bilərik.